Ha, salam Samir Bey. Hoş gelmişsiniz Samir. Necəsiniz? Çok sağ olun, Allah razı olsun. Hoş gelmişsiniz de. Sizi bura müsabəyətə almaqda məqsədim oldu ki, inşallah biz bu evi satışa çıxartmışıq. Sizin vasitənizlə de inşallah satarıq. Belə məlumat verim həyət barəsində sizin üçün. Həyətimiz 7 sotdur. 7 sotun içində tikili bir. Basenimiz 8 metrənin 4 metrəyədir. Daşıma tipli basenidir. Bəli. Burada bu sertifika satmışıq, burada avtomobil də saxlaya bilərsiniz, həm qaraz kimi də istifadə bilərsiniz. Burada avtomobil verib saxlamaq olar, sadəcə buranın bu sertifika kimi istifadə edirik biz, oranın maşını saxlamaq üçün istifadə edirik. Hər gün burada həyində sanuzeldir, o bir başda sanuzeldir, onun yanında letnik kuxunadır, düz sanuzelin yanında letnik kuxunadır. Orada zirzəmidir, evin zirzəmisidir, padval. Altında bütün betondur, heç bir nəmişliyi falan yoxdur, baxala bilərsiniz. Heç bir, yəni orada nəmişliyi olmaz, açıb baxala bilərsiniz. Samir bəy, bu evi siz özünüz tikmişsiniz? Mən hardı 5 il bundan qabaq özüm tikmişəm sıfırdan. Torbağdan almışam, sıfırdan özüm tikmişəm. Yəni şəxsi istifadə üçün tikilib, sadəcə indi baxın burada heç bir nəmişliyi falan da yoxdur. Bura indi biz şey kimi istifadə, işıq falan da var. Böyle. 5 il bundan qabaq şəxsi istifadəm üçün içmişəm. İndi işlə bağlı avanizi ilə, yəni xeyir işlə bağlı bir şeydir. İşlə bağlı satırıq, pul lazımdır ona görə satırıq. Xeyir də olsun. 3 mərtəbə, 300 manoletli betondur, yəni ən üstəndəki kəmər gedir. Ən üstəndə kəmər gedir. Bura həyətin sanuzelidir, hamam tualetidir. Bura indi yeniləncəyi qoymuşam, amma küləzarıb dağılmasını yaydan yəqənini çıxartır. Bu tərəf lifnin qoxunadır. Burada baxın, Mustafa, burada qazıda seçmişəm, kanalizasiyada qoymuşam, su xəttini seçmişəm, hazır qoxunam evini yığdım, lifnin qoxuna kimi istifadə edə bilirsiniz. Bura, məsəl üçün, dekorativ toyuqcuya saxlamaq istəyən olsa, o qapı yeri də istifə oldu oranın. Yəni, toyuqcuya üçün daha əlverişli olurdu, eləncə istifə olan da yeri. Yeri də istifə oldu oranın. Onun yanındakı ağ qapı kombo otağıdır, belə deyil, orada qazanxana kimi. Bura həmin otaq dekorativ toyuqcu saxlamaq üçün olan yeridir. Burada kombo otağıdır. Kombi, motor falan, hər bir şeyi bura yığmışıq. Bu evin arxa tərəfinin çıxış qapısıdır. Evin həm qabaqdan bir iş çıxışı var, həm də arxadan. Məsəl üçün də paltar yuyanına paltar çıxartdınız, bir də qabaqdan fırlanıb bura gəlmiş, elə hazır buradan çıxdınız, asılınız zirvəyə. Oradan fırlanmışsınız, bura arxa tərəfdən də giriş qoymuşam. Bəli. Sonra suyu qazı şır daimidir, heç bir dəfə də olsun kəsilmə olmur. Nə şırdə, nə suda. Yəni ki, su da həddindən artıq naporla güclü. Burada bir 7-8 cür meyvə ağacı əkmişəm, zeytun falan hər bir şey də var. Hovuzumuz 8 metrənin 4 metrəyədir. 8 metrə uzun, 4 metrə enindədir. 1 metr 50 santim daha dərinliyindədir. Hovuzumuz daşma tiplidir, daşma tiplidir. Sırf yəni özüm daşma tipli tikmişəm, çünki belə daşma tipli daha çox xoşuma gəlir mənim. Düzdür, adilərindən biraz daşma tiplərində fərq olur, qiymət fərqi. Amma özüm belə tikmişəm, belə xoşum. Dəvə beli falan hər bir şey işləyir, dəvə beli xoşumuşam, hər bir şey işləyir. Bütün lampaları işləyir, hər bir şey. LED lampaları quraşdırmışam, sadə lampalar deyil, LED lampaları. Dəvə beli də işləyir, dəvə beli qutu zat da oradadır, hər bir şey qutla, işıqlar da qutla, dəvə beli də qutla. Burada ki, baseynə girməmişdən öncədən, məsələn, duş almaq üçün duş qoymuşam, divarisi duşdur. Baseynlə istifadə edəndə orada girib, elə belə sadəcə suyu deyib, sonra baseynə girirsə. Evi neçənci ildə tikilib? Artıqsa 5 ildə, 5 il bundan qabaq tikilib. Bəs satmaq məqsədi? 5-ci ilə ilə. Satmaq məqsədimiz işlə bağlıdır. Yəni, xeyir bir şeylə bağlıdır inşallah ki, iş quruq Allahın izni ilə ona görə satırıq. Yəni, tam şəxsi istifadə üçün tikilmiş bağlıdır. Yəni, bağlı tikilmişindən falan var, hər bir şeyindən aydın olunur ki, tam şəxsi istifadə üçün tikilmiş bağlıdır. Evin içində beton, plakana kimi 3 mərtəbə 3 manolit betondur, üstə kəmər gedir, plakana kimi də betondur, mərmərdir. Bazukaları kimi mərmər qoymuşam.
Gəlin evin içində də tanış edeyim sizə. Hoş gəlmiş bir daha. Evin koridoru bütün buralar hamısı hamam tuvaleti kimi tip oldu. Evin hər mərtəbəsində hamam tuvaleti var. Sanuzel var. Birinci mərtəbədən üçüncü mərtəbəyə kimi sanuzel var. Burası hol sistemimizdir. Burası tip oldu. Burası həm yay, həm qış qalmaq üçün əlverişlidir. Belə deyim ki, hətta artıqlaması ilə bura həm burada düzülmüşəm radiator qış üçün əlverişli olsun. 16 tərəfində seksiya burada var. 16 tərəfində seksiya orada var. Radiatoru quraşdırmışam. Bura bizim zal otağımızdır. Əşyalar nə görürsə evin içində qalacaq. Kondisioner, televizor, televizor, yəni ilinə görə ən son model televizordur. Şəmdə almışdım. 10 metrin belə 4 metr 50 santimetr, 60 santimetr olardı. Dizaynı belə isə vermişik. Aydındır. Siz evin ona fərqlənən daxil. Birinci mərtəbəyə aid olan sanuzeldir. Əsas sanuzel verilən, əsas sanuzel kişilər. Bura kuxnağızdır. Kuxnağız da bütün isti polu yeri. Mətbəx mebelimizin üstü mərmərdir. Bu əşyalar hamısı qalır. Hamısı qalır. Evin içində görürsünüz. Burada nə var? Bura ikinci çıxışdır belə deyirlər. Yəni açarız. İkinci çıxışdır, ikincisi. Yəni burada paltarı, yanından paltarı falan çıxartır, rahat şəkildə buradan çıxır. Həyətin arxa tərəfindən açsa bilərsiniz. Yəni gedib qabaq tərəfindən fırlanıb bir də arxa tərəfinə gəlməyəsiniz deyə rahat. Aydındır. Baxaq ki, mərtəbəyə. Plakamız betondur, üstündə mərmərdir. Yenə ikinci mərtəbədə hol sistemimiz istif oldu. Burada neçə yataq otağı var? 3 yataq otağı var, bir sanuzel. Bura əsas yataq otağımızdır. Hər otaqlarda da kondisioner var, bu şey yataq otağından var. Buradan dənizlə görsənir. Bəli, bəli. Buranın balkonu da var. Səsə çıxarsa oradan da baxarsın yəni terasa. İndi keçək ikinci yataq otağına. İkinci yataq otağımızdır. Bura bir yalan gələn həyətdir. Bura yəni boş qalacaq. Hansısa şəxsə aid olan işi yox, dövlətindir. Bura yəni elə boş qalacaq. Belə yəni havasız adına görə də boş qalmaq daha uyğundur, belə başa düşür. Burada üçüncü yataq var. Belə deyək ki, heç kişi ilə istifadə olunur. Bilər. Əsas sanuzeldir, hər mərtəbədə dediyim kimi sanuzel var. Bu da jacuzzi-də hər bir şey işləyir, masajı falan, hər bir şey jacuzzi-nin işləyir vəziyyətləri. Jacuzzi-nin terasına baxın. İkinci mərtəbənin terasıdır. Buranın gözəl mənzərəsi var. Hə, dəniz gözəl mənzərəsi var, dəniz mənzərəsi var. Hündür ərazidir. Daha gözəl dəniz mənzərəsi var, dəniz mənzərəsi var, dəniz mənzərəsi var.
Qalxaq üçüncü mərtəbəyə. Siz üçüncü mərtəbəyə terasdan başlayaq mənzərədə. Olar. Bundan da ehtiyatlı olun. Əla. Gözəl. Biz adətən yay aylarında bura bir böyük stol qoyuruq. Burada adətən otururuq. Məsələn, burada çörək zadı yəndə kişilərdən kimi siqəzə çəkmək istəyəndə stoldan kənar olsun, yəni keçib orada rahat siqəyə çəkə bilir. Bəli. Çox gözəl havası olur bu mərtəbədə, çox qəşəng hava olur. Hörmətli izləyicilər, bura Sarıqayanın yuxarı hissəsidir. Bura dənizlə də məsafə elə də çox deyil, amma çökək deyil də, bura hündür ərazi olduğuna görə buranın yeri ayrıdır. Bu hissədən ehtiyat olun bir də. Burada üçüncü mərtəbəmiz, bura mansardır. Bəli, mansardır. Çünki yəni, ən alçaq yerində, mansardda adətən alçaq yerində dayanmaq olur. Ən alçaq yerində mənə qoyu bir aşağı üstü tam sərbəst yana bilirsən. Yəni, elə düşmüşəm, buracan daşdır. Yəni, mansardda elə tam belə taxta eləməli. Buracan daşdır. Pəncərələrin hündürlüyünə, adi pəncərə, evlərdə qoyulan pəncərə hündürlüyündə olan pəncərələr. Burada da kondisioner zad var. Burada fark edilmişəm ki, nəsə tədbir zad görürsəm, buradan böyük taş atılıb, tazını qoymamışam. Terasını saxlamışam, böyük özünü də böyük taş atılıb kimi saxlamışam ki, nəsə bir tədbir, ad gün falan eləyir, burada daha rahat olur. Burada bar yığılmışam. Burada da krant qoymuşam ki, burada barında nəsə bir şey düzəltib eləyəndə, burada yumaq alıb şey eləməyə daha rahat olsun. Bəli, yaxşı fikirdir. Burada da yəni sanucuya düzəltmişəm ki, yəni hər mərtəbədə qoymuyor sadəcə. Ən üstdən olanda ikinci mərtəbəyə düşməyəsən, bir də və yaxud da bir dolanda ikiyə silməsən də hər mərtəbədə qoymuşam. Burada təmiz isti poldur. Hər mərtəbə polu, qutlu, birinci mərtəbədə qutlan, pollar hər mərtəbədə, üçüncü mərtəbədə bütün isti poldur. Samir bəy, evin sənədləri haqqında bizə məlumat verin. Hə, evin sənədləri paket kutsatları ilə belə deyilə paket sənəddə həm torpağın çıxarışı var, həm evin çıxarışı var. Sənəddə evin sahəsi nə qədər göstərilir? Sənəddə evin sahəsi 200 kvadrat göstərilir, amma ona mansard, bilirsiniz də, yəni hol, mansard, sanuzel zadlar heç biri aid deyil. Mansard bütün plaşat qadrı heç biri onlara aid deyil də, o ancaq yaşayış yerləri aiddir də belə. Aydındır. Zal, yataq otaqlar zadlar belə bunlar aiddir ancaq. Kommunal haqqında da məlumat verin. Kommunal hətta hamısı işləyə vəziyyətləri, hər bir şey var. Yəni sayqacılar varmı? Su, qaz, işıq? Hamısı var, hamısı da bez problemsizdir. Heç vaxt da kəsildir, amma suyu güclü naporlandı. Yəni yayda azalma olur. Adətən bağ evlərində görsən, hamı köçür deyənə suda azalma olur çox yerlərdə. Amma burada suda qətiyyən azalma olmur. Su naporlan gəlir, həm yay, həm qış fərqi yoxdur, su naporlan gəlir. Buranın kanalizasiyası necə? Kanalizasiya xətti var, əlavə şambon da qoymuşam ki, birdən lazım olarsa, yəni həyətdə kamon tuvaletin altına şambon da qazıb qoymuşam ki, birdən də lazım olsa ehtiyac olsun. Deməli, dediniz bu ev tam monolitdir. Bəli, bəli, 3 mərtəbə üçün də beton monolitdir. Üstdən də bura ilə, ən üst mərtəbə ilə kəmər gedir. Yəni ən üstdən kəmər də bura. Zirzəminlə birinci mərtəbənin arası necə? Betondur. Zirzəmi ilə birinci mərtəbəndə asılır. 3 mərtəbə üçü də betondur. Hətta fundamenti də olay betondur. Gözəl. Buranın deməli yerləşmə yeri haqqında da məlumat verin. Yerləşmə yeri belə deyək ki, Murad marketdən elə düz yanı ilə Murad marketdən üzü kanalın yanı ilə düpbədüz gəlsin. Heç ara dönmürsün. Məhlə içi, dalan falan fırlan. Ardasa Murad marketdən kimi nə qədər? 2 kilometr yarım. Bəli. 2 kilometr, 2 kilometr yarım olar. Başqa da yolu var, dəniz kənarından da promenad yolu var, daha asandı o. Piyada da dənizdə burada 6-7 dəqiqəlik yolda aşağı piyada düşüb gəlirdik biz hər yay, elə gedib gəlir piyada səhərsə. 6-7 dəqiqə dənizdəsən piyada, heç maşınsız. Samir bəy, bir də qiymət haqqında da zəhmət olmasa məlumat verin. Mən buranı
torpaq qarışıq, torpaq qarışıq alınıb, yəni 4-5 il, hətta material qalxmamışdan əvvəl 4-5 il bundan qabaq tikəndə 430 mindən çox pul qoymuşam, yəni bura. Hələ material onda qalxmamışdı. Hal-hazırda gəlirəm, işlə bağlı pul lazım olduğuna görə satışa çıxartmışam. Oldu, təşəkkür edirəm. Biz təşəkkür edirik, çox sağ olun, var olun. İnşallah. Allah'ın istəyəsini yetirər. İnşallah. İnşallah eləsin vasitənizə sataraq təşəkkür edirəm. Sağ olun.